Tariximizin daş yaddaşıdır Qobustan. Musiqimizin səsi Azərbaycan insanının keçmişi duyulur burada. Aşkar olunduğu gündən diqqət mərkəzinə çevrilən Qobustan, buradakı maddi mədəniyyət qalıqlarının əhəmiyyəti nəzərə alınaraq 1966-cı ildə Dövlət Tarixi Mədəniyyət Qoruğu elan olunub. 2007-ci ildə UNESCO-nun Dünya İrsi, 2019-cu ildə isə İslam Dünyası İrsi siyahısına daxil edilməsi qədim məkanın təbliği və tanıdılması yolunda atılan böyük addımlardan olub. 2021-ci ilin yekunlarına götürsək, 27-30 min arası ziyarətçimiz olub. Bu da belə deyək, Qobustan üçün çox kiçik bir rəqəmdir və biz əlbəttə ki, hər cürə çalışırıq ki, Qobustanın ziyarətçilərinin sayını artıraq. Hal-hazırda bizim bütün güc və istiqamətimiz yerli ziyarətçilərimizədir. Digər tarixi abidələr kimi daş salnaməmiz olan Qobustanın da tanıdılması təbliğatı istiqamətində bir sıra layihələr icra olunur. Beynəlxalq Muğam Mərkəzində təqdim edilən Yeni Qobustan Dünyası Elmi Metodiki Jurnalı və onun rəsmi saytı, eləcə də Qavaldaş animasiya filminin təqdimat mərasimində bu barədə məlumat verildi. Bildirildi ki, hal-hazırda Azərbaycan Hava Yollarından danışıqlar aparırıq ki, Qobustan Jurnalının növbəti çapı həm Azərbaycan, həm ingilis dilində olacaq. Bu bizim ilk buraxılışımız yalnız Azərbaycan dilində idi və borç jurnalı kimi hava limanında təyyarələrdə istifadə olunsun, gələn turistlərin marağını yaratsın. Üçün. Eyni zamanda əgər danışıqlarımız baş tutsa, cizgi filmində samolyotların, təyyarələrin bortlarında təqdim olunmasını çalışırıq. Qobustan haqqında sənədli filmin çəkilişləri də yekunlaşmaq üzrədir. Filmlə bərabər Qobustan Milli Tarix Bədii Qoruğu tərəfindən kataloqun buraxılması da nəzərdə tutulub. Bütün bunlar məkanın tarixi və əhəmiyyətinin rəqəmsal vasitələrlə təqdimatına, yerli və xarici auditoriyalarla yanaşı gələcək nəsillərə də ötürülməsinə imkan verəcək. Nəzrin Əzizli, Heydər Rəsulzadə, Günel Habil qızı, Mədəniyyət Xəbərləri.